ای سرور و سخلار حرم خال ابل فرس این داد ندیم مجتب گردان ابل فرس اندل مهمر شرط نظر سنیاری حضرت پیغمبر منظر سنیاری سندل من محشر زن از برسن یا علی حضرت پیغمبر من بنظرسن یا علی سندل من محشر زن از برسن یا علی حضرت پیغمبر من بنظرسن یا علی سن آوان درس دیار راه و هدایت بو وصله تره ایچی آلم ده سادت بو حق آلان اشکو و یک شرطان از بر سن یا علی حضرت پیغمبر من بنظر سن یا علی سن دلیم این نشرطان از بر Həzrət Əzrailə deyir ki, sən məndən ki dostsan, canımı alanda mənə xəbər elə. Almamışdan qabaq bir dənə xəbər dinə, mən hazır olum, mənə deyir, yaxşı. Vaxt ötdü, il gəldi, çatdı. Həzrət Əzrail gəlir bunun canını almağa, deyir, bu baxır. Baxır buna, deyir, niyə gəlmirsən, deyir, canını almağa. Deyir, axı, mən sənə demişdim, mənə qabaqcıdan xəbərdar elə. Deyir, Həzrət Əzrail cavab verir ki, Mən sənə qabağcıdan o qədər xəbərlər vermişəm ki, dedi, necə? Deyir, saqqalın ağardı, yanındakı dünyasını deyişdi. Dünən oturub çöğü yiyirdin onu ilə, bugün xəbər tutursan dünyasını deyişib. Qəbirsanlıq sənə bir xatırlatma, yuxu yatırsan o bir xatırlatma. Nə qədər sənə xatırlatmışam mən sənə, öləcəksən. Neynə məliyəm bundan artıq sənə? Ey sər var salar hərəm xanə bəl fər İmdat tələdin məktəb Qur'anə bəl fər Sən mərtəbə var, eşki davala sənə qəfəs Aşkında divane menem Diyerem şam-ı seher ya Hüseyin Şen ve pervane menem Yanaram şam-ı seher ya Hüseyin Sahtı kere Zeynep'em Kalbi yara Zeynep'em Başa gelen çekili Mən beçərə Zeynəbəm Oh, it's to be with you Allahümme salli alə seyyidinə Mustafa Mustafa Alə hədiyəm Yenə başlandı matəm Hüseyn eşkində məstəm Ey səsliyərəm ya Hüseyn Ey qeyrəti dər, ya Hüseyn Ey səsliyərəm, ya Hüseyn Ey qeyrəti dər, ya Hüseyn Ağlar sənə səssizsə O həzrəti zəhra Hüseyn Ağlar sənə səssizsə O həzrəti zəhra Hüseyn Yenə gəldi Muharrem Dolanır qara pərçəm Yenə başlandı matəm Hüseyn eşqində məstəm Bir arzum var Mövla O baş qəbrini görsəm Gülə
Fahrettin'i ben alsam, derdimi sen de böl.